Bədbəxt hadisə Səbail rayonu Akademik Əhəd Yaqubov küçəsindəki binalardan birində baş verib. Hamza Dinaroğlu İmanov binadan yıxılaraq ölüb. Hadisə bu binada olub. 2 yaşlı uşaq 6-cı mərtəbənin pəncərəsinə yaxınlaşıb. Pəncərədəki torun çıxması səbəbindən uşaq yıxılıb. Faktla bağlı Səbail rayon prokurorluğunda araşdırmaya başlanılıb. Çox pis oldum. Dedilər, yaş yarımında körpə uşaqdır. Düşüb maşın üstünə belə bir bədbəxt hadisə olub. Yəni, mən məlumat bildiyim qədər yəni, hadisə belə olub. Bir anlıq olan bir şeydir. Heç kəs istəməz belə olsun. Amma dəfələrlə belə hadisələr baş verir. Səhər atamla çıxanda gördüyü çoxlu polislər var və atam soruşdu ki, bəlkə kimsə rəhmətə gedib və dedilər ki, uşaq yıxıldı. Pəncərədəki setka görmüşdü, yerdə olmuşdu və orada o tərəfdə çoxlu polislər dayanmışdılar. Havalar ki, sindi bu cür bədbəxt hadisələrin tez-tez şahidi oluruq. Əsas səbəb isə valideyn məsuliyyətsizliyi göstərilir. Bəs övladlarımızın təhlükəsizliyini necə sığortalaya bilərik? Təhlükəsizlik üzrə ekspert Orxan Musayev deyir ki, az yaşlı olan evin pəncərələri mütləq bloklanmalıdır. Uşaqların təhlükəsizliyini təmin etmək məqsədi ilə müxtəlif növ təhlükəsizlik cihazlarından və avadanlıqlarından istifadə etmək olar. Müasir dövrümüzdə ən çox istifadə olunan pəncərələrin açılmasının qarşısının alınması üçün xüsusi bloklardır. Bu bloklar pəncərələrin tutqaç hissəsinə yerləşdirilir və yalnız blokdan çıxarıldığı halda pəncərəni açmaq mümkün olur və müxtəlif növ torlar mövcuddur, hansı ki o torlar da qalın materiala malikdir və uşaqların aşağı düşməsinin, uşaqların yıxılmasının qarşısını kifayət qədər effektiv ala bilir. Mütəxəssis onu da qeyd etdi ki, belə çox mərtəbəli binalarda yaşayanlar ev strukturuna da diqqət etməlidir. Belə ki, pəncərə qarşısında divan, kreslo, stol kimi təkanverici əşyalar qoyulmamalıdır. Həmçinin valideynlər övladları yuxuya getsə belə, az yaşlını nəzarətdə saxlamalı, daim ona diqqət etməlidir. Əks halda bədbəxt hadisələr qaçılmazdır. Ləman Abbaslı, Zamin Səfquliyev, İTV Xəbər.